Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Karantin rejimində jurnalistlərə daha çox ehtiyac olan zamanda artıq ard-arda absurd ittihamlarla bir neçə jurnalist haqqında həbs qərarı çıxarılıb. Aprelin 13-də Kanal 13 ilə əməkdaşlıq edən jurnalist Mirsa İbrahiloğlunun Şirvan şəhərində saxlanıldığı haqqında daha öncədən məlumat vermişdik. Bugün isə Mirsa İbrahiloğlunun məhkəməsi baş tutub. Məhkəmə qərarı ilə jurnalistin haqqında 211-ci, yəni epidemiya əleyhinə rejimin pozulması maddəsi ilə 20 gün müddətində inzibati həbs qərarı verilib. Xatırladaq ki, karantin rejimi elan edilən vaxtdan bugünə qədər kanalımızın iki əməkdaşı jurnalist Natiq İspatov, Mirsa İbrahiloğlu və Kanal 24-ün əməkdaşı İbrahim Vəzirov həbs edilib. Bugün Azərbaycan Respublikasında 49 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb. 62 nəfər isə müalicə olunaraq sağalıb və evlərinə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, şəkərli diabet və ürəyin işemik xəstəliyi olan 1933-cü il təvəllüdlü vətəndaş isə vəfat edib. Hazırki dövrədəki ölkəmizdə 1197 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 351 nəfəri müalicə olunaraq sağalıb, 13 nəfər isə vəfat edib. 833 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 24 nəfərin vəziyyəti ağır, 28 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti isə stabil olaraq qalmaqda davam edir. Nazirlər Kabineti sosial baxımdan həssas əhali qrupuna aid edilən ailələrin üzvü olan tələbələrin təhsil haqqı xərclərinin ödənilməsi barədə qərar verdi. Bu qərarı Baş Nazir Əli Əsədov imzaladı. Qərarda Azərbaycan Respublikasının təhsil müəssisələrində normativ təhsil müddətində təkrar ali və orta ixtisas təhsili istisna olmaqla, ödənişli əsaslarla əyani təhsil alan və sosial baxımdan həssas əhali qrupuna aid edilən ailələrin üzv olan tələbələrin 2020-ci ildə tədris semestrları üçün təhsil haqqı xərclərinin dövlət büdcəsinin vəsaiti hesabına ödənilməsi qeyd olunub. Bu qanun ünvanlı dövlət sosial yardımı alanlara, hər iki valideynini itirən şəxslərə, birinci və ikinci dərəcəli əlilliyi olan şəxslərə, işsiz kimi qeydiyyatda olanlara və yaşa görə əmək pensiyaçılarına şamil edilir. Qərarda həmçinin Azərbaycan Respublikasının Maliyyə Nazirliyi, Azərbaycan Respublikası Təhsil Nazirliyinin təqdim etdiyi sifarişlərə uyğun olaraq maliyyələşməni təmin etməsi qeyd edilib. Qərarda həmçinin Azərbaycan Respublikasının Maliyyə Nazirliyi, Azərbaycan Respublikası Təhsil Nazirliyinin təqdim etdiyi sifarişlərə uyğun olaraq maliyyələşməni təmin etməsi qeyd edilib. Azərbaycanda koronavirus infeksiyasının yayılmasının qarşısının alınması üzrə tədbirlərlə əlaqədar Azərbaycan Hava Yolları şirkəti iyunun 1-nə qədərki dövr üçün bilet satışını dayandırıb. Bakı Beynəlxalq Havalimanının direktor müavini Kənan Hacıyev yerli televiziyaya verdiyi müsahibəsində iyunun 1-nədək həm Azalın, həm də xarici şirkətlərin sərnişin uçuşlarına qadağa qoyulduğunu bildirib. Kənan Hacıyev Azərbaycan vətəndaşlarının xaricdən təxliyəsi üzrə charter reislərinin aprelin 20-sindən sonra bərpa ediləcəyini, ancaq Nazirlər Kabineti yanında operativ qərargahın qərarlarına uyğun olaraq qeyd edilən tarixlərə düzəliş edilə biləcəyini də vurğulayıb. Almaniyanın Bavariya əyalətindəki qaçqın düşərgələrində koronavirusa görə sığınacaq axtaranlardan götürülən test nümunələrinin 6-sı pozitiv çıxıb. Onların ikisi 2015-ci ildə Almaniyaya gələrək bu ölkədən sığınacaq istəyən Azərbaycanlı ailənin üzvləridir. Qeyd edək ki, koronavirusa yoluxan şəxslər Münhen şəhərində yerləşən hospitala yerləşdirilib. 33 mindən çox insanın koronavirusa yoluxduğu, 834 nəfərin isə həyatını itirdiyi Almaniyanın Bavariya əyalətində qaçqın düşərgələrinin köçürülməsi müzakirə olunur. Ötən gün aralarında Azərbaycandan olan sığınacaq axtaranların da olduğu qaçqın düşərgələri və deportasiya mərkəzlərini ziyarət edən həkimlərdən ibarət xüsusi qrupun hazırladığı hesabatda yaşayış yerlərində sıxlıq, çox yataqlı otaqlar, tualet, duş və mətbəxtdən ortaq istifadəyə görə koronavirusa yoluxma riskinin yüksək olduğu bildirilib. Qaçqınların kiçik yaşayış məntəqələrində yerləşdirilməsi tövsiyə olunub. Əyalət boyunca tətbiq olunan komendant saatının isə aprelin 19-undan sonra da uzadılması gözlənilir.
Kiyev vilayətinin hüquq mühafizə orqanlarının əməkdaşları Çernobıl zonasında baş verən yanğında daha bir günahkarın olduğunu müəyyənləşdirib. Hüquq mühafizə orqanlarının məlumatına görə 37 yaşlı yerli sakin evinin yaxınlığında zibil yandırıb. Kişi yanan odun qalıqlarını bir arabaya yükləyərək kənddən çıxardıb və quru otların üstünə tökərək yanğına səbəb olub. Ukrayna xilas etmə xidmətlərini çağırmadan öz səyləri ilə yanğını söndürməyə çalışsa da cəhdləri uğursuz olub. Ateş daha da yayılmağa başlayıb. Alov meşənin ərazisinə çatıb. Daha sonra geniş miqyaslı yanğının baş verdiyi əraziyə yayılıb. Bundan əvvəl yasaq zonada yanğın törətməkdə günahlandırılarak həbs edilən şəxs Kiyev vilayətinin Rogovka kəndinin 27 yaşlı əvvəllər məhkum olmuş sakinidir. O, otluğa əylənmək üçün yandırdığını etiraf edib. Onun bu hərəkətləri nəticəsində isə 5 hektar meşə yanıb. Qeyd edək ki, aprelin 13-də başlayan yanğın Çernobıl Atom Elektrik Stansiyasının istismar zonasında yerləşən radioaktiv tullantı ambarına yaxınlaşıb. Ümumilikdə isə yanğın zamanı 35 hektar ərazi yanıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.